Ağdam rayon Ətyəməzli kənd qəbirstanlığı. Qəhrəmanımız, şəhidimiz Ağdamın fəxri Nazim Qəmbərov Abışoğlu Qarabala, Allah rəhmət eləsin. Cəmi şəhidlərimizə, erməni vandalizmi bu qəbirlər hamısını dağıdıb, nə günlərə qoyub. Şükür bu günə gəlib hamı tapır öz şəhidlərin, qəbirlərin. O yad qohum əqrəbasın yad eləyirlər, ziyarət eləyirlər. Biz də döndüm bugün bura, Ətyəməzli qəbirstanlığına, erməni vandalizmini öz gözlərimlə gördüm. Özümə də boş bildim ki, bizim rəhmətlik qəhrəman oğlumuz Nazimin Qarabalanın məzarını ziyarət eləyək. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Allah Nazimə də rəhmət eləsin. Allah yaxınlarına səbir versin.